Ötən il Göygöl rayonunda 73 nəfər az təminatlı və imtiyazlı vətəndaş özünə məşğulluq proqramı çərçivəsində təlimlərə cəlb olunub. Onlardan 54-ü aktivlərlə təmin edilərək bizneslə məşğulluğu davam etdirib. Bu il isə 21 nəfər özünə məşğulluq proqramı çərçivəsində təlimlərə qatılıb. Məşğulluq xidmətinə müraciət elədim. Sağ olsunlar, məni qəbul etdilər. Dərslərə getdik, dərslər bitəndən sonra iki yerli cins inəyi aldım. İki yerli cins inəkdən də gün ərzində 9-10 litr süd əldə edirəm. O südü satmaqla onun yemidir, otudur. Bir də ki, özümüz üçün istifadə edirik. Yəni, bunu bu işlə mən məşğulumsa, deməli, bunu artırmaq istəyirəm. Ötən il Göygöl rayonunda az təminatlı və imtiyazlı vətəndaşlara özünə məşğulluq proqramı çərçivəsində 4 dəfə təlimlər keçirilib. Təlimlərdə iştirak edən 73 nəfərdən 54 nəfəri müvafiq aktivlərlə təmin edilib və 20 nəfər isə yaxın zamanlarda öz aktivini alacaq. Bu il isə iri və xırda buynuzlu heyvanlar almaq üçün rayonun 11 kəndindən 8-i qadın olmaqla 21 nəfər təlimlərə cəlb olunub. İştirakçılar arasında 3 nəfər əlil, 3-ü şəhid ailəsi və 3-ü isə sosial yardım alanlardır. Onlara biznesin qurulması, biznes planının tərtibi, xərclər və gəlirlərlə bağlı məlumatlar verilir. Təlimlərin sonunda iştirakçılar öz aktivlərini natura şəkilində almaq hüququnu qazanacaqlar. Mən gəldim, müraciət elədim məşğulluq mərkəzinə, sağ olsunlar. Eşitdilər məni, iri boyumuzlu mala yazılmışam. Mən istəyirəm ki, onu alam, artıram, ailəmi dolandıram. Oğlum mənlə yaşayır, oğlum da köməklik eləyir bana. Ailə məşət şəraitinə baxış keçirilir, onun sosial statusuna baxış keçirilir, əsasən ünvanlı sosial yardım alanlardan seçilir, çünki az təminatlı ailə statusu onlarda hal-hazırda var. Və ikinci qrup əmək qabiliyyətli, üçüncü qrup yəni, olan pensiyacılar, yəni, onlar seçilir, şəhid ailələri, sosial statusa qrupuna daxil olan şəxslər arasından seçilən vətəndaşlardır. Bundan başqa yaxın günlərdə məşğulluq mərkəzində işsiz kimi qeydiyyatda olan vətəndaşlar üçün də müvafiq kurslar keçiriləcək. Düzgün peşə seçimi kömək məqsədi ilə deməli, yuxarı sinif şagirdləri arasında müvafiq peşə yönümü təlimləri keçirilir. Bir daha qeyd edim ki, 17 nəfər işsiz vətəndaşın müvafiq peşə hazırlıq kurslarına cəlb olunması üçün artıq demək olar ki, bütün sənədlər tərtib edilmiş və dövlət məşğulluq xidmətinə göndərilmiş. Ümumilikdə isə ötən il Göygöl rayonunda 557-si qadın olmaqla 2022 nəfər iş axtaran kimi qeydiyyətə alınıb. Onlardan 687-si müvafiq göndərişlər əsasında işlə təmin edilib və 250-500 manat arası maaş alırlar. Hazırda Göygöl rayon məşğulluq mərkəzində 868 nəfər işsiz vətəndaş qeydiyyatdadır. Elnur Vahidoğlu, Ceyhun Elbrisoğlu, Göygöl.